taşra sahibi olan iktidar durumu. Teşekkür ederim. Sadi insanların serbest hareket etme hüququnun pozulmasıdır ve hesap ederim ki Avrupa Şurası bunu mütləq değerlendirecek. Teşekkür ederim. Mervan Hanım, değerli Mervan Hanım, siz necə değerlendirirsiniz olayı? Mən düşünürəm ki bu kartajı niyə bıraxdılar? Ona görə bıraxmadılar. Sən bağlamışsan yolu, mən yox. Yolu bağlayan sensən. Ona görə ki Lənkəranda İsmayıllı hadisələri baş verə bilər. Ölkədə sabitlik yoxdur. Çaxnaşır əhali yeni fikir, yeni rəy, yeni hadisələr gözləyir. O baxımdan bıraxmadılar. Mənim desəm məni bıraxmadın kəndimə. Yol aç, qoy aç, şurada hərəkət olsun. Sür, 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 hərəkətə başla. Hərəkətə başla.